Ermənistan bizimlə heç cürə rəqabət apara bilmir və bilməyəcək. К сожалению, у нас есть потери, поскольку с самого начала на прицеле были гражданские инфраструктуры. Из оккупированных районов Азербайджана должны выйти армянские войска. Безусловно, туда должны вернуться примерно 1 000 000 азербайджанцев. Но точно, Физулинский, Лачинский, Джабраильский, Агдамский, значит, районы – это территория Азербайджанской республики, незаконно оккупированная армянскими вооруженными формированиями при поддержке российского ельцинского режима в начале 90-х годов. Вот кто скажет из армян, что это не так, что это территория Армении? Вы знаете, оставим эти разговоры. К войне готовы там все. Я убедился в этом, побывав на позиции азербайджанских войск. Они готовы сражаться за свою родину. Поэтому те, кто меня оскорбляет, пусть Бог вам будет судья. Ermənistan silahlı qüvvələrin Ağdərə yaşayış məntəqəsində yerləşən qarnizonunun tam məhv edilməməsi və döyüş itkilərinin sayının artmaması məqsədi ilə Azərbaycanın hərbi komandanlığı tərəfindən bu istiqamətdə yerləşən erməni komandanlığına müqavimət göstərməmək, silahı yerə qoyaraq təslim olmaq barədə təklif edilib. Azərbaycan ordusunun komandanlığı onu da bildirib ki, hərbi əsirlər və mülki girovlarla davranış Cenevre Konvensiyasının tələbləri və beynəlxalq humanitar hüquqa əsasən həyata keçiriləcək. Müqavimət göstərildiyi təqdirdə hər bir silahlı şəxs ordumuz tərəfindən zərərsizləşdirəcək. Əks həmlə əməliyyatı həyata keçirilən zaman Azərbaycan ordusunun bölmələrinin zərbələri nəticəsində düşmən çoxlu sayda zirehli texnikanı döyüş meydanında qoyaraq qaçıb. Mətbuat xidmətinin mərkəzi komanda məntəqəsindən əldə etdiyi videolar, hansı ki, Ermənistan qoşunlarının məhv edilən, eləcə də ərazidə qalan hərbi texnikanın görüntüləridir. Bu görüntülər artıq ictimaiyyətə çatdırılıb və davamlı olaraq ictimaiyyətə çatdırılacaq.